Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Noyabrın 9-una gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən xəbərə görə, Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman olacağı, çiskinli yağış yağacağı ehtimalı var. Havanın temperaturu gecə 8-10 dərəcə isti, gündüz 12-15 dərəcə isti olacaq. Bakıda gecə 8-10 dərəcə isti, gündüz 12-14 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında əsasən yağmursuz, bəzi yerlərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 4-8 dərəcə isti, gündüz 13-17 dərəcə dağlarda gecə, 0-5 dərəcə şaxta, gündüz 4-8 dərəcə isti olacaq.